Rəsmilər ötən gecə ərzində Kiyevin intensiv dron hücumuna məruz qaldığını bildirir. Dünya Miyatoviç qeyd edir ki, Azərbaycanda nələrinsə dəyişəcəyini ümid etsə də bu baş verir. Beynəlxalq müşahidəçilər Türkiyə seçkilərində rəqabət şəraitinin qeyri-bərabər olduğunu deyir. İndi isə daha ətraflı. Rəsmilər bildirir ki, mayın 16-sı Rusiya Ukraynanın paytaxtı Kiyevə olduqca intensiv dron hücumları edib. Zərbələrin əksəriyyəti Ukraynanın hava hücumundan müdafiə qüvvələri tərəfindən dəf edilib. Rusiyanın hava hücumunun artması Ukrayna prezidenti Volodymyr Zelenskinin Roma, Berlin, Paris və Londondakı müttəfiqlərindən daha çox hərbi dəstək vədləri ilə nəticələnən Avropa turunu başa vurması ilə çoxdan gözlənilən Ukrayna əks hücumunun gözləntiləri fonunda baş verib. Kiyevin hərbi administrasiyasının rəhbəri Serhiy Popko bildirib ki, bu ayın əvvəlindən sayıca 8-ci olan hücum intensivliyinə görə müstəsna olub və ən qısa müddət ərzində maksimum sayda pilotsuz uçan aparatları əhatə edib. O həmçinin əlavə edib ki, hücum uğursuz olub. Pilotsuz təyyarələrin əksəriyyəti hava hücumundan müdafiə vasitələri tərəfindən müəyyən edilərək məhv edilib. Paytaxt meri Vitali Kliçko Telegram kanalında yazıb ki, hücum zamanı 3 nəfər yaralanıb. Bundan əlavə Rusiya son bir gecədə Ukraynadakı müxtəlif hədəflərə ən azı 18 raket atıb. Lakin onların hamısı Ukrayna hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Bu barədə mayın 16-sında Hərbi Hava Qüvvələrinin komandanlığı məlumat yayıb. Hücumun şimal, cənub və şərq tərəfdən 3 istiqamətli olduğu və yerli vaxtla səhərə yaxın saat 3:30-da başladığı bildirilib. Ukrayna ordusunun baş qərargahı mayın 16-sında gündəlik hesabatında bildirib ki, Donetskdəki cəbhə xəttində son 24 saat ərzində 48 hava hücumu qeydə alınıb. Hərbiçilər bildirirlər ki, Donetskdəki Bakhmut, Avdiivka və Mariankaya son 48 saat ərzində 49 döyüş əməliyyatı həyata keçirilib. Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Mijatović Amerikan səsinin müsahibəsində Azərbaycanda insan hüquqlarının söz və mətbuat azadlığının vəziyyəti barədə danışıb. Well, at the moment I'm following several issues related to human rights, related to my mandate. Hazırda mandatım çərçivəsində insan hüquqları ilə bağlı bir neçə məsələni izləyirəm. Mandatımın əvvəlindən və 2019-cu ildə Azərbaycana səfərim zamanı ifadə azadlığı və sərbəst toplaşmaq azadlığı ilə bağlı mövzularla məşğul olmuşam. Mən o vaxt evlərinə qayıtmağı gözləyən və çətin günlər keçirən məcburi köçkünlərə də baş çəkmişdim. Uşaqlarla, o cümlədən qocalarla söhbət etmək imkanım olmuşdu. Bu əhatəli bir səfər idi. Azərbaycan hakimiyyəti o zaman mənə həbsxanaları ziyarət etməyə şərait yaratmışdı. Mən 17 və 16 saylı cəza çəkmə müəssisələrini ziyarət etmiş, o vaxt həbsdə olan Seymur Həzi və Əfqan Muxtarlıya baş çəkmişdim. Ondan sonradan azad edildilər. O vaxt müəyyən bir əməkdaşlıq var idi. Qaldırdığım mövzularla bağlı Ədliyyə Naziri, Prezident Administrasiyası, Daxil İşlər Nazirliyi və bir çox başqa şəxslərlə çoxlu müzakirələr aparmış, hesabat hazırlamış və tövsiyələrimi bölüşmüşdüm. Mən Azərbaycanda insan haqlarının vəziyyətini izləməyə, problemlərlə bağlı əsasən də hüquq müdafiəçiləri və jurnalistlərin həbs edilməsi ilə bağlı məsələ qaldırmağa davam edirəm. Hazırda Bəxtiyar Hacıyevin işini yaxından izləyirəm. Onun aclıq aksiyası keçirməsi və səhhətinin pisləşməsi narahatlıq doğurur. Onun həbs qəti imkan müddətinin bu yaxınlarda daha 2 ay uzadıldığını öyrəndim və bunun səbəbini başa düşə bilmirəm. Ona bu cür əziyyət verilməsinə heç cür haqq qazandırmaq olmur. Mən eyni zamanda Elçin Sadıqovun və Əvəz Zeynalının da məsələsini qaldırmışam. Ancaq təkcə bu adını sadaladığım şəxslər deyil. Bir çox insanlar işlərinə və ya müəyyən məsələlərə fərqli baxışlarına görə hədəf alınırlar. Bu qəbul edilməzdir və ilk belə hal deyil. Mən Azərbaycan hökumətinə dəfələrlə çox açıq şəkildə, xoş niyyətlə və hansısa hər yolların olacağını ümid edərək narahatlığımı bildirmişəm. Təəssüf ki, onların bu və bir çox digər məsələlərə münasibəti ilə bağlı çox müsbət fikir söyləmək olmaz. ATƏT-in və AŞPA-nın beynəlxalq müşahidəçiləri Türkiyədə keçirilən seçkilərdə seçicilərin fəallığını və müxtəlif siyasi alternativlər arasında seçim imkanının olmasını müsbət qiymətləndirsə də, seçki mühitinin standartlara cavab vermədiyini, rəqabət şəraitinin qeyri-bərabər olduğunu deyiblər. Ətraflı növbəti reportajımızda. Beynəlxalq müşahidəçilər hazır ki, prezidentin və hakim partiyanın ədalətsiz imtiyazlardan bəhrələndiyini,
Həmçinin toplaşma və ifadə azadlığı kimi fundamental azadlıqlarının məhdudlaşdırılmasına görə müxalif siyasətçilərin, vətəndaş cəmiyyətinin və müstəqil medianın seçkidə fəal iştirak edə bilmədiyini qeyd ediblər. Aşban müşahidə missiyasına rəhbərlik edən Frank Schwabe qeyri-şəffaflıq, səslərin sayılmasının gecikdirilməsi kimi bir sıra problemlərin olmasına baxmayaraq, seçki günü prosesin qənaət bəxş keçdiyini, nəticələrin məqbul hesab edilə biləcəyini deyib. Environment of the elections and we have a lot of reports in our organization. Bizim təşkilatın çoxsaylı hesabatları şəraitin ideal olmadığını göstərir. Media azadlığı pis vəziyyətdədir. Siyasi məhbuslar var. Avropa İnsan Haqları Məhkəməsinin onları azadlığa buraxılmasını tələb edən qərarlarına baxmayaraq, Səlahəddin Dəmirtaş, Osman Kavala kimi şəxslər hələ də həbsdədir. Nəticə etibarilə biz ölkədəki ümumi seçki mühitinin demokratik standartlara uyğun olmadığını deyə bilərik. ATƏT Parlament Assambleyasının müşahidəçi heyətinə rəhbərlik edən Farah Kərimi də seçki mühitinin qənaətbəxş olmadığını deyib. Our main finding is that əsas qənaətimiz ondan ibarətdir ki, Türkiyə xalqının seçkilərə böyük diqqəti və ciddi iştirakı yüksək seçki fəallığına səbəb oldu. Lakin təəssüf ki, bütün siyasi partiyalar və prezidentliyə namizədlər üçün bərabər imkanların olmadığını müşahidə etdik. Kampaniya dövründə namizədlər sərbəst şəkildə təşviqat aparmağa qadir olsalar da, bəzi siyasi partiyalar və müxalifət üzvləri böyük çətinliklərlə üzləşiblər. Hətta onlara qarşı cinayət ittihamları qaldırılıb. Bu isə seçkilərə ümumi mənfi təsirini göstərib. Müşahidəçilər Türkiyə Ali Seçki Şurasının səmərəlilik nümayiş etdirməsini dəyərləndirsə də, onun müstəqilliyi, eləcə də şəffaflıq və kommunikasiya məsələləri ilə bağlı narahatlıq ifadə ediblər. Seçkiləri izləmək üçün 40 ölkədən ümumilikdə 401 müşahidəçi iştirak edib. Türkiyə seçkilərinin açıqlanan nəticələrinə görə ölkənin növbəti prezidentini müəyyən etmək üçün seçkilərin ikinci raundu keçiriləcək. Seçkilərin ikinci raundu 28 may tarixində başlayacaq. Lalə Qurbanova, Emil Bağırov, Amerikanın səsi üçün. Dünyaya baxış proqramını izləyirsiniz. Türkiyədə 14 mayda keçirilən seçkilərdə prezident müəyyən edilmədi və bunun üçün seçkilərin ikinci raundu keçiriləcək. Bu haqda əməkdaşımız Lalə Qurbanova Ankara sakinləri ilə danışıb. Ətraflı son reportajımızda. Yüksək Seçim Mərkəzi prezident seçkilərinin ikinci tura qaldığını rəsmi olaraq təsdiqlədi və may ayının 28-i vətəndaşların yenidən seçki məntəqələrinə gedərək səsvermədə fəal iştirak etmələri gözlənilir. Artıq iki prezident namizədi var, Rəcəb Tayyib Ərdoğan və Kemal Kılıçdaroğlu. Bəs əhali yenidən səsvermədə iştirak edəcəkmi? Prezident seçkilərinin ikinci tura qalmağı haqqında nə düşünür? Biz də bununla əlaqəli Türkiyənin paytaxtı Ankara şəhərində sorğu keçirdik. Bu millətin, məmləkətin gələcəyə ehtiyacı var. Yəni bunda tək sağlayacaq adam Tayyip Erdoğan, başqa kimsə deyil. Diyarbakırda olursam kullanmayı düşünüyorum. Ben Tayyip'ə verəcəm, başqa kimsəyə verməyəcəm. İstərsən, beni burada kəsin. Tayyip'ten vazgeçmeyeceğim. İkinci oya kalmış seçimler, bir daha gideceğiz. Mecburen kullanacağız. Ya ikinci tura kalması açıkçası hem maddi olarak hem de manevi olarak yıpratıcı olacak. Keşke birinci turda bitseydi. Demek ki yeterince çalışılmamış olabilir. Evet, kullanacağız. AK Parti'ye vereceğiz. Bizim zaten en büyük eksikliğimiz toplum olarak ahlak. Yani gelen çalıyor, giden çalıyor. Bu şekilde hani mümkünatı yok bir şeyden ilerlemesin. İlk önce insanların zihniyetinin değişmesi lazım. Bu A partisi, B partisi, C partisi değil. Yok, kullanmaya bile düşünmüyorum. Evet, ikinci turda oy kullanmayı düşünüyorum. Seçimlerin ikinci tura kalmasıyla ilgili de düşüncem şu şekilde. Yani beklediğimiz bir sonuçta aslında. Şaşırmadım diyebilir. İkinci turda yani kullanırım muhtemelen. Tabii ki tekrar kullanacağız oyumuzu. Eğer hakkımız varsa yeniden kullanacağız. İkinci tura kalmasıyla ilgili ne düşünüyoruz? Biraz çekişmeli olacak herhalde bu gidişle. Düşünecek artık bir şeyimiz kalmadı yani. Keşke ilk turda sonuçlansaydı diyorum. Tabii ki. Seve seve kullanacağım. İnşallah hayırlı olur. İnşallah geçerler CHP.
düşünüyoruz tabii. Kazansınlar yeter ki. Kullanamıyoruz maalesef. Türk vatandaşı değiliz biz. Şu an bilmiyorum yani, fazla takip de edemedik, geziyoruz. Biz de fazla karışmak istemiyoruz çünkü burada yaşamıyoruz diye. İnşallah CHP falan. Almanya'da yaşıyoruz. Şimdi burada insanların hayatlarına karışmak istemiyoruz o yüzden. Olmayacağız tabii illaki yani. Ya seçimimiz zaten belli. Kimi vereceğimiz de belli. AK Partiliyiz. Her zaman AK Parti'de devam edeceğiz diyorum. Ankara'dan Lale Gurbanova, Amerika'nın Sesi için. Bugün dünyaya baxışla sizə çatdıracaqlarımız bu qədər. Amerikan Səsinin proqramlarını amerikanınsesi.org vebsaytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın Səsi azad mətbuata çıxışı məhdud olan insanlara informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın Səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə Amerikan Səsinin Telegram kanalında da bizi izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımızda da yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.